Ne güzel ki dilimizde böyle bir cümle artık kurulabilir, üreğimizde böyle bir fereh yer alabilir. Ne güzel ki bizim sabahın xeyir Azerbaycan deyərkən xeyir diləklərimiz Laçına kadar gedib yetə bilir. Ve ne güzel ki bugün tam ürəkdən həm də sabahın xeyir Laçın deyə bilirik, həm də sizə Laçından güzel xəbərlər yetirə bilirik. İki güzel hanım bizim studiyamızdadır, əziz dostlar. Onlar Laçından qayıdı bir müddət əvvəl, özü də gözəl işgüzar belə deyək fəaliyyətli olublar. Bu barədə bircə-bircə özləri danışacaqlar. Deyir, Hüseynova bacıları indi öz məharətlərini göstərəcəklər. Bəli. Əziz dostlar, nəzərinizə çatdıraq ki, efirimizin gözəl xanımları Bakı Abadlıq Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Lalə Əliyeva, eyni zamanda da Vətənim Laçın sənədli filminin ssenari müəllifi, bizim həmkarımız, İctimai Televiziyanın əməkdaşı Günel Mehri. Xanımlar, hoş gəlmişsiniz. Hər ikinizi şadıq studiyamızda görməyə. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiz? Sabahınız xeyir. Yaxşıyıq. Sizin yanınızda necə olacaq? Eynisini biz düşünürük. Bayramımız da mübarək olsun. Çox televiziya işçilərinin peşə bayramıdır. Yəni biz hamımız televiziyada çalışanlarıq deyə. Yəni ümumi ortaq bayramımızdır. Amma siz gözəl bayramlardan danışdınız. Mən demək istəyirəm ki, bu il biz Novruzu Xocalıda qeyd eləyəcək, yəni Turşsuda qeyd eləyəcək. Yəni bugün doğrudan da həqiqətən inanılmaz görünür. Mən hələ Laçın Bakı Abadlıq Xidməti ilə və Laçın Abadlıq Xidməti ilə çalışdığım üçün davamlı oradayam. Yəni indi bir fasilədir ki, Bakıda olmuşam. Yenə Laçına qayıdacağım və hələ də mən gözlərimə səhər açılanda inana bilmirəm. Və Günel də yəqin ki, eyni hissləri yaşayırdı Laçına gedəndə. Yəni biz doğrudan mı Laçındayıq? Laçından gəlişin, ümumiyyətlə Laçına səfərin özü də bir bayramdır, deyilmi Günel xanım? İlk öncə hamını salamlayıram, tamaşaçıları, əziz həmkarlarımı, bütün televiziya sevərləri və televiziya peşəkarlarını təbrik edirəm. Çünki bildiyimiz kimi bugün televiziya günüdür, sevgi dolu bir gündür. Laçında olmaq ilk dəfə idi də, Laçında olurdum. Əvvəllər başqa bir filmin çəkilişində Güləbirt kəndində olmuşdum, amma Laçının özünə getmək imkanım olmamışdı. Bilirsiniz, belə bir duyğudur ki, sən başa düşürsən ki, həqiqətən Qarabağın içindəsən. Çünki bəzi bölgələrdə olanda o hiss yaranmırdı. Hı -hı. Çünki ancaq belə düzənli idi, heç bir ağaç belə, kol belə yox idi, gedənlər bilir. Amma Laçında həyat var. Laçında həyat qaynıyır. Orada bir döngə var, Günel. Oradan keçəndə birdən-bir elə bir adamın qarşısında səhrada oaziz kimi. Hə? Eynən yəni, belə təkrarsız bir mənzərədir. Birdən-birə baxırsan, görürsən ki, müasir, gözəl bir şəhər. Yəni o dağıntılardan sonra, birdən hansısa bir döngədən sonra Laçın tam gözəlliyi ilə adamın gözünün qarşısında canlanır. Siz belə toxundunuz məhz bu mövzulara. Mən istəyərdim. Gözəl evləri. Bəli, film mövzusuna yaxınlaşaq. Çünki vaxtımız təəssüf ki azdır, amma söhbətimiz, suallarımız eyni vaxtda Laçındaydınız, yoxsa necə? Bəli, eyni mən dəvət elədim Günel, yəni mənə zəng elədi və dedim ki, mütləq yəni Laçına gəlin və mütləq burada, əgər filmlə bağlı bir layihəviz varsa, mütləq gəlin, mən sizi qarşılayacağım, mən sizi də indi orada qarşılamaq. O nabələd adam üçün indi Laçına gəlməyə çətin yox. Dəvət Günel, gəldi, onlar gəldilər. Bəli. İndi o ikinci hissəni buyurun Günel sizdən eşidək. Getdiniz. Laçınla bağlı rəhbərlikdən belə bir ideya gəlmişdi. Layihə rəhbəri Tural Sevdimalıdır. Belə bir komanda yaratdıq və getdi orada təklifi dəyərləndirməyə, belə deyək, həm də tapşırığı yerinə yetirməyə. Böyük bir komanda çalışırdı filmin üzərində. Yeri gəlmişkən elə komandanın da iştirakçılarını komandanı vurğulamaq istəyirəm. Deməli, prodüserimiz Rüfət, rejissorumuz Səbinə xanım, ondan sonra operatorlarımız Orxan, Fərid, Səs rejissorumuz var idi, Əli Baba, ondan sonra Onur var idi, işıqçımız, montajçımız, montaj rejissorumuz Dimitri. Yəni, böyük bir komanda çalışırdı layihə üzərində. Hamısına təşəkkür edirəm. Çünki biz gecə gündüz çalışdıq. Hətta bir faktı deyim ki, bu mənim üçün unudulmaz bir anlar idi. Deməli, Qarabağın oyunu gedirdi. Həmin ərəfədə biz orada olanda və kinoteatrdan mənə bir fikir gəldi ki, biz çalışacağıq, canlı bir əlaqə quraq, o deməli birbaşa izləsinlər kinoteatrda Laçınlar. Və biz orada Qarabağın oyununu bir yerdə izlədik Laçınlarla birlikdə.
qol həyəcanı yaşadıq və bu çox və şərhçi də vurğuladı. Elan elədi ki, ilk dəfədir ki, Laçından bizi canlı bağlantıda izləyir. İlk dəfədir ki, Qarabağda Qarabağ oyunu izlənilir Laçınlar tərəfindən və biz bunu filmə həmrəyən qaldıq. Nə gözəl ki, bu filmə əlavə olub. Əslində bu böyük uğurdu film üçün. Elə filmdən danışmışkən Günel xanım deyərdiniz, ümumiyyətlə hansı məqamları bir ssenarist olaraq, ssenari müəllifi olaraq filmdə tamaşaçının hansı məqamları daha çox görməyinə, ümumiyyətlə hansı məqamlara, hansı istiqamətə daha çox vurğu vurdunuz? Belə deyək də, əslində sənətli filmdə musical janrı, musical elementləri çox nadirən istifadə olunur. Yəni, mən özüm bu sahədə illərdə olduğum üçün daim müşahidə edirəm də filmləri. Amma misal üçün, burada biz çalışdıq ki, musical elementləri olsun. Nəyə görə? Deməli, Laçınlıların ifasında burada muğam var, aşıq havası var, burada bayatılar deyilir və s. Və bu hamısı da filmin müxtəlif yerlərində yer alıb. Üstəgəl, burada həm etnografiyanı göstərməyə çalışdıq, həm tarixi. Misal üçün, oranın məşhur nəsillərindən Sultanovlar nəslinin nümayəndəsi var, Xusro bəy Sultanovun küçəsində, onun adına olan küçədə. Bu da bir tarixi hadisə idi. Onun, o nəslin davamçısı, xələfləri. Validə xanım İbrahimova, indi soyadını dəyişdirib həmin xanım, Sultanova deyil. O küçədə gəzirdi. O da Sultan bəy Sultanovun nəvəsi idi və bu tarixi anlara bir şahidliyə edirdi. İlk dəfə orada gəzirdi və təəssüratlarını bölüşürdü. Yəni, burada tarixi məqamlar da var. Etnografiya da var. Amma ən vacibi nədir? Laçını insanlara tanıtmaq, Laçınlıları insanlara tanıtmaq. Laçınlar necə insanlardır? Onların məişəti, onların xarakteri, onların adətləri nədən ibarətdir? Və bugün inkişafda olan Laçın şəhərini göstərmək hər tərəfdən. Elə bilirəm ki, bu məqamlara toxuna bilmişik. İndi tamaşaçılar daha yaxşı bilər. Mütləq qaydacıq filmlə bağlı danışmaq. Bugün inkişafda olan Laçın şəhərini göstərmək demişkən, bu sözünüzdən yola çıxaraq Lalə xanım ötürmək istəyirəm sözü. Bugün Laçın inkişafdadır, abadlaşır. Bax, bu proseslə bağlı istərdik ki, bizi məlumatlandırasınız. Yeni gözəlliklər yaranıb. Çox sağ olun. Mən elə onu demək istəyirdim ki, hər bir şəhər qurulur, amma onun əlbəttə özəlliyi olmalıdır. Və Laçınlılar köçəndən sonra təbii ki, o şəhər canlandı. Və nə yaxşı ki, Laçınlılar bu 34 il ərzində heç özəlliklərini itirməyiblər. Elə həmin musiqiləri sevirlər, həmin bayatıları oxuyurlar. Yəni, şəhərə və öz mədəniyyətlərinə, özəlliklərinə çox bağlı bir, necə deyim, bir insanlardılar, belə bir toplum, bir belə icma kimi qoruyublar yəni özlərini. Hətta inanın ki, o vaxt 10-cu sinifi bitirməyən, bitirməyə çatdırmayan və məzunlar günü olmayanlar həmin gündən bəri WhatsApp-da bir qrup yaradıb, bu günə qədər 34 il ərzində bir-birlərinə qayıb yazırlar, kim gəlməsə. Ay, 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 nə danışsınız, nə maraqlıdır. Və mən indi, bilirsiniz necə, Günel gələndə deyirdi ki, Lalə, bəs biz haraları yəni əsas çəkək, yəni çünki təbii ki, şəhərə köçən adamlar üçün birinci növbədə iş yeri lazımdır. Yəni onların çalışması üçün bir şərait mühit olmalıdır. Və Günel artıq gələndən bəri orada o qədər yeni istehsal müəssisələri açılıb ki, mən indi demək istəyirəm ki, Günel, gəl bir dəqiqə. Ayağımız düşərli olub, hə? Televiziyalara həm də. Yeni gəlmişkən, misal üçün, orada məni maraqlandıran məqamlardan biri Hocas Film Yaradcılıq Birliyinin, yəni bir növ kinostudiyanın fəaliyyət göstərməsidir. Artıq Amil Məmibəyli səfirəmək. Bəli, Amil Məmibəyli onun rəhbəridir və hazırda orada filmlər çəkilir və Qarabağ mövzusunda, Qarabağın azad olunması mövzusunda. Bu da düşünürəm ki, Qarabağda bir ilkdir və ona görə vurğulanmaq istədim. Və mən bugün demək istəyirdim ki, biz deməli ötən həftə kitabxana açdıq. İlk kitabxanamızı açdıq Laçın şəhərində. Bugün həm də kitab bağışlayanlar. Bəli, bu kitab bağışlama günüdür. Bəli, onu demək istəyirəm ki, bizim dərhal çağırışımıza səs verdilər. Rəşad Məcid, 525-ci qəzetin baş redaktoru, mətbuat şurasının rəhbəri. Bəli, o dərhal yazıçılara çağırış etdi və hər kəs, indi Anar müəllim, Sabir Rüstəmxanlı və bir çox yazıçılar öz imzalı kitablarını Simurq kitabxanasına bugün göndəriblər. Eyni zamanda 400 kitab Bakı Dövlət Universitetinin tələbələrindən. Niyə Simurq adlanır? Tağış Ahvazi qoyub axı o şəhərin adını. Tağış Ahvazinin də ləqəbi Simurq idi. Ona görə kitabxananın da adı Simurqdur. Və mən istəyirəm tez-tez orada açılan müəssisələr haqqında sizə xəbər verin. Sürətdən bilirik ki, iş çoxdur. Çox, çoxdur, bəli. Mən demək istəyirəm ki, yəni Qarabağda
ilk yani istehsalat müəssisələrinin hər biri bizdə həm də təlim mərkəzlərinə çevrilir. Çünki bütün istehsal müəssisələri ən yeni texnologiyalarla çalışır. Yəni İtaliyadan, Almaniyadan gəlmiş texnologiyalarla. İlk növbədə biz başladıq. Yəni artıq siz bilirsiniz ki, Bakı Abadlıq Xidməti Laçının abadlaşmasında ən yeni tikinti materiallarından istifadə elədi və artıq bu tikinti materialları kənardan gəlməsin deyə o keyfiyyətli dam örtüklərinin istehsalı Şuko məktəbi açılır məsələn. O qapı pəncərə məşhur Alman brendidir. Onun məktəbi açılır Laçında. Sonra deməli Türkiyədə mütləq Avropada təlimlər keçirlər o avadanlıqla çalışmaq üçün. Bu da Bakı Abadlıq Xidmətinin təşəbbüsü ilə. Yəni Laçınlılar gedirlər Fransada məsəl üçün təsərrüfat, məsələn, bu sütçülüklə bağlı təsərrüfatı idarə eləmək üçün təlimlər keçirlər və bir çox ölkələrdə bu təlimlər var. Bizdə Aydınoğlu mebel fabriki var, tam gücü ilə işləyir. Yəni, hələ Laçın şəhəri tikilməyə çatdırmamış, quruculuğu tamam başa çatmamış, artıq orada bütün yəni, məkanları ən müasir mebellə təmin eləmək üçün müəssisə hərəkətdədir. Və sonra daha yeni innovativ metodlar var. Akvaponika deyilən bir müəssisə var. Bitkilər balıqları və balıqlar da bitkiləri qidalandırır. Nə bilim, kompost sistemləri quraşdırılıb, tullantılardan təbii gübrə istehsal edən müəssisələrdir. Lalə xanım, bir məqamı da qeydin. Eko-odun, məsələn, bizim üçün çox vacib müəssisədir. Yəni, ekoloji odun, meşələr qırılmasın, ocağımız gür yansın şuarı ilə. Eko-odun müəssisələri açılır. Vallahi ki, yəni, keyfir vaxtımız çatmaz, yoxsa hamısını da sayardım. Bəli, təəssüf ki, çatmır. Bir hissəsidir. Bir məqamı da deyin, siz az əvvəl bizə dediniz ki, Novruzla bağlı Xocalıda bir yenilik olacaq. Bunu da istəyərdik deyəsiniz. Bəli, Novruz bayramı. Bayaq elə Günel ilə danışırdım. Günel deyir ki, kəş sağ əlbi mənim başıma qoyun, mən də Xocalıya getmək istəyirəm. Deyirəm ki, Günel, biz ilk dəfə Xocalıda bayram qeyd eləyəcəyik. Nə gözəl. Bayram qeyd eləyəcəyik. Novruz bayramı mart ayında oraya ilk sakinlər və 50 ailə köçəcək. Firavan gələcəkləri olsun da ki, hər birinin. Tursu, bəli, artıq həm belə istirahət mərkəzi kimi, həm kurort kimi yenidən dirçiləcək sıfır layihə olaraq. Yəni, bunlar hamısı Bakı Abadlıq Xidmətinin quruculuq apardığı ərazilərdir. Xocalı, Malıbəyli, Kərkicahan, Tursu və digər kəndlər Cənab Prezidentin adını çəkdiyi kəndlərdir ki, ərazilərdir ki, ora 2024-cü ildə mütləq sakinlər köçəcək. İnşallah. Bayramlarda gözləyirik. İnşallah. İndi istəyirik Günel xanıma doğru filmlə bağlı bəzi suallarımızı da ünvanlayaq. Elə ki, ümid edirik ki, vaxtımız biraz var, çatdırıq. Günel xanım, filmin çəkilişində yadda qalan məqamlardan istəyərdik bizə danışasınız. Sanki bir siz necə bizi pərdə arxasına aparasınız deyə siz nələr gözləyir və təxmini vaxtını deyə bilərsinizmi? Nə zaman tamaşaçılarımız izləyə biləcəklər filmi? Valla, vaxtını hələ ki deyə bilməyəcəm. Ona görə ki, bu belə deyək, bizim efir siyasətindən asılıdır. İnşallah onlar yəqin ki, uyğun bir vaxta salarlar. Amma düşünürəm ki, bu yaxınlarda olacaq. İnşallah. Yadda qalan məqamlardan zəhmət olsun. Yadda qalan məqamlar, misal üçün, unutmayacağım məqam, 95 yaşında bir nənənin bizə vətən həsrəti ilə bağlı, vətənlə bağlı bayatılar söyləməsi. Düşünürəm ki, çox təsirli məqam idi. Yəni, kadrın özü maraqlıydı da. Yəni, bu kadr mənim gözümü qabağından heç vaxt getməyəcək. Sizin bütün bu haqqında danışdıqlarınızı, hələ bilirəm ki, nə qədər də danışmadıqlarınızı, neçə dəqiqə sığdıra bildiniz, nə qədərdir xronometraj? Mən dinamikanın tərəfindəyəm filmlərdə və təbii ki, bizim... Özəl Laçında da belə başa düşdük ki, çox dinamik bir həyat hazırda tüğyan eləyir. Bəli, onun haqqında çox belə slow mümkün deyil. Yəni, eynən. 20-yə yaxın adam, 20-yə yaxın tam xatırlamıram bəqəm olaraq, 20-yə yaxın müsahibim var idi, amma düşünürəm ki, mən dinamikanın tərəfdar olduğu üçün 25 dəqiqəli bir film hazırladı. Yəni, mən uzatmaq istəmədim. İstədim ki, dadı damaqlarda qalsın da belə deyək. Amma bütün sadaladığım və sadalamadığım məqamların hamısına toxunmuşum. Hətta bildiyimiz qədəri ilə siz Laçınlı memar Elnur Abdullayevın da haqqında. Bəli, o fakt, necə, məni nəyə görə o hekayə cəlb elədi, Elnur bəyin hekayəsi. Əslində, biz təsadüf nəticəsini Laçında olan bir gecədə tanış olduq. Laçınlı ziyalılarının belə deyə iştirak elədi. Lalə xanımın dəvəti ilə getmişdik. Qonaq qismində idi biz orada. Sadəcə orada bir çay süfrəsi ətrafında muğam gecəsi idi. Hə, muğam gecəsi, çox maraqlı bir gecə idi, yeriniz məlum. Və orada biz Elnur bəyin çıxışını eşidəndə hekayəsi mənə maraqlı gəldi. Deməli, 15 yaşında məcburi keçkin olub
Sonra memar kimi təhsil alıb, fəaliyyət göstərib uzun illər və uzun illərdən sonra artıq öz yurduna, yuvasına qayıdıb peşəkar bir memar kimi. Və 15 yaşında çıxmış insanın yadında qalan Laçın assosiasiyaları bugün memar kimi həyata keçirir, addım ba addım, bütün enerjisini ora sərf eləyir və bunu o qədər böyük həvəsinə eləyir. Hətta bir faktı danışdı ki, mən uşaq vaxtı burada çimirdim, uşaq olanda burada çimirdi və yer axtarırdıq uşaqlarla üzməyə. İndi isə o arzumu reallaşdırmaq üçün yadıma saldım. Burada körpü saldıq, burada çimərlik üçün şərait. Çox təsirlidir. Siz danışırsınız, biz çox təsirlidir. Mən sizə bir təsirli hekayə də danışım. Laçın Abadlıq Xidmətinin direktoru, hal-hazırda Nəsimi müəllim, artilleri komandiri olub. Və Bakı Abadlıq Xidmətində çalışarkən onu təbii ki, 44 günlük müharibədə döyüşlərə cəlb eləyiblər. Çünki komandirdir, yəni çox da gözəl mütəxəssisdir. Onlar döyüşə-döyüşə gəliblər, Laçına çatanda atəşkəs elan olunub. Və o çox gözləri yaşarıb ki, öz şəhərimə çatanda, yəni mən işə bilmədim. Qayıdıb Bakı Abadlıq Xidmətinə bir neçə müddət, cəmi bir neçə aydan sonra xəbər gəlib ki, Laçını abadlaşdırmaq Bakı Abadlıq Xidmətinə həvalə olunub. Və o artıq ora qurucu kimi gedib. Başqa bir komandirdir. Yəni, yenə də komandir olaraq daxil olub. Amma deməli, tamam, bu başqa. Yəni, Laçın əmin əllərdədir. Laçın Laçınlıların əlindədir. O Laçınlıların ki, vaxtı ilə orada məcburi qoparılıblar və indi orada sevə-sevə daşı daş üstünə qoyub, həqiqətən möhtəşəm bir şəhər yaradıb. Və filmin adı bu mənada çox uğurlu seçilib ki, Laçın həm də vətənim, Laçın deməyə haqqı olanların, ixtiyarı olanların bugün əlindədir. Salamlar Laçına, Qarabağa və bütün Azərbaycana. Çox təşəkkür edirik. Əziz xanımlar, gözəl xanımlar. O qədər gözəl danışdınız ki, sizin danışığınızdan biz sanki özümüz də ora virtual səyahət elədik. O bütün anları, məqamları özümüzdə izlədik. Mən daha çox baxıllıq elədim. Daha çox etiraf edirəm. Bunlar sizə xanımlar. Şad olduq sizi studiyamızda görməyə, əziz dostlar. Nəzərinizə çatdıraq ki, efirimizin qonaqları. Bakı Abadlıq Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri, bizim əziz həm də hər biri kolleqamız, həmkarımız sayılır Lalə Əliyeva və televiziyamızın əməkdaşı, eyni zamanda haqqında bugün belə ürək dolusu danışdığımız Vətənim Laçın sənədi filminin ssenari müəllifi Günel Mehri idi. Çox sağ olun, əziz xanımlar. Bizim isə proqramımız devam edir.